nümayişi Azercell təqdim edir. Azercell U17 Liganın 2012-2013-cü il mövsümünə yekun vurulub. Liganın sonuncu 26-cı turu çərçivəsində keçirilmiş Qəbələ Xəzərlənkənar oyunundan sonra Azercell U17 Liganın cari mövsümünün qalibi olmuş Qəbələ komandasına mükafatlar təqdim olunub. Liganın əsasnaməsinə uyğun olaraq Qəbələ komandası AFFA tərəfindən ölkə xaricində bir həftəlik təlim məşq toplanışına göndəriləcək.